Bakıda Amerika Birləşmiş Ştatlarının müstəqillik günü qeyd edilib. Birləşmiş Ştatların ölkəmizdəki səfirliyinin müvəqqəti işlər vəkili Hüquq Vera bildirib ki, Azərbaycanla əməkdaşlıq əlaqələri 30 ildə genişlənib. Maliyyə Naziri Samir Şərəfov isə deyib ki, ölkələr arasında etibarlı tərəfdaşlıq münasibətləri formalaşıb. Bu tərəfdaşlıq ümumi məqsəd və maraqlarımızla daha da möhkəmlənir. Tədbirdə həmçinin o da diqqətə çatdırılıb ki, əlaqələrimiz Avropanın enerji təhlükəsizliyinin qorunması və terrorizmə qarşı qlobal mübarizə kimi sahələrdə qarşılıqlı maraqlar və bərabər hüquqlu münasibətlər prinsipləri çərçivəsində inkişaf edir. Ümidvarıq ki, Amerika Birləşmiş Ştatları Cənubi Qafqaz regionunda uzun müddətli sülh və təhlükəsizliyinin bərqərar edilməsi, Azərbaycanın işğaldan azad edilmiş ərazilərinin yenidən qurularaq ölkə iqtisadiyyatına reinteqrasiyasını və tarixi torpaqlarımıza böyük qayıdışın təmin olunmasına yönəlmiş Azərbaycan dövlətinin səylərini bölüşür və dəstəkləyəcəkdir. Now, throughout history, Americans have tested their limits through exploration. Tarixə nəzər salsaq, görərik ki, Birləşmiş Ştatlar dünyada həmişə güc sahibi olub. İkinci Dünya Müharibəsindən sonra Birləşmiş Ştatlar Avropanın bərpasında müsbət rol oynayıb. Bugün də Amerika Ukraynanın ərazi bütövlüyünə, müstəqilliyinə və suverenliyinə dəstəkdir. O ki, qaldı Azərbaycanla əlaqələrə, son bir neçə ildə bu ölkə ilə müxtəlif sahələrdə əməkdaşlıq edirik.